Hosteldə nəzarətçini öldürən şəxs hadisə yerindən qaçıb. Cinayət işi 2020-ci ilin avqustun 13-də Rəsulzadə qəsəbəsində baş verib. İstintaqla müəyyən edilib ki, avqustun 12-sində Vüqar Cəfərov gecə qalmaq üçün Rəsulzadə qəsəbəsində fəaliyyət göstərən ünvana gəlib. Dəhlizdə nəzarətçi Hüseyn Məmmədova yaxınlaşıb. Qalmaq üçün yer verməsini xahiş etdikdə sonuncu onunla kobud danışıb. Söyüş söyərək yer olmadığını deyib. Çıxıb getməsini tələb edən Hüseynin hərəkətlərindən əsəbləşib və aralarında mübahisə zamanı bıçaqla bir dəfə onun qarın nahiyəsinə zərbə endirib. Nəticədə səhəri gün saat 11-də zərər çəkmiş xəstəxanada dünyasını dəyişib. İş üzrə dindirilmiş Vüqar Cəfərov bildirib ki, 2002-ci ildən Vəfa adlı qadınla qeyri-rəsmi yaşayıb. Nikahdan 3 övladları dünyaya gəlib. 2009-cu ildən ailəsindən ayrılaraq tək yaşamağa başlayıb. Fərdi qaydada usta kimi işləyib. Müxtəlif ünvanlarda gündəlik kirayələrdə qalıb. Axırıncı dəfə Abşeron rayonu Atyalı yaşayış massivində 70 manata kirayədə yaşayıb. Onunla qonşuluqda yaşayan Emir Kərimovla yaranan mübahisə zamanı bıçaqla gözünün altına xəsarət yetirib. Qonşusu onu tutduracağını bildirərək Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edib. Dərhal evdən çıxıb və taksi ilə Xutur adlanan ərazidə yerləşən hostel tipli evə gəlib. Qapını açan tanımadığı, hündür boylu bir nəfərə ev sahibini çağırmağını, pulunu verib orada gecələmək istədiyini deyib. Daha sonra gələn Hüseyn Məmmədov onu əli ilə itələyərək qalmağa yer olmadığını bildirib. Əvvəllər də burada bir neçə dəfə qaldığını deyəndə həmin şəxs onu təhqir edərək bir daha qalmağa yer olmadığını söyləyib. Hüseynin dəfələrlə işlətdiyi söyüşlərdən sonra şalvarının bel hissəsinə keçirdiyi bıçağı çıxardıb qarnına zərbə vurub. Xəsarət alan şəxs qışqırıb, o aşağıda olan adamların yuxarı qalxmasını görüb, tələsi evi tərk edib, taksi ilə Şamaxınq adlanan əraziyə, oradansa Atyalı qəsəbəsinə gedib. Avqustun 14-də polis əməkdaşları onu Sumqayıtda saxlayaraq Binəqədi rayon polis idarəsinə gətiriblər. Məhkəmə iclasında Vüqar Cəfərov ittiham üzrə özünü qismən təqsirli bilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Vüqar Cəfərov 10 il 3 ay müddətinə azadlıqdan məhrum olunub.